Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Kərki kəndi də Azərbaycana qaytarıla bilər. Bu barədə Ermənistanın Javaxur nəşri məlumat yayıb. Ermənistanın baş naziri Nikol Paşinyanın Ararat bölgəsinə gözlənilməz səfərinin təfərrüatları barədə məlumat verən nəşir, kəndin Azərbaycana qaytarılması ilə bağlı şayələr yazdığını bildirib. Xüsusilə bölgədən narahat olan bəzi sakinlər şayələrin gəzdiyini xəbər verməyə tələsdilər. Buna görə baş nazirin bölgə rəhbərliyi ilə görüşündən sonra qubernator Razmik Devonyan, Paşinyan və Ararat bölgəsi alayının komandiri arasında ayrıca üç tərəfli görüş keçirilib. Görüşdə Kərki kəndinin gələcək taleyi müzakirə olunub, deyə nəşir qeyd edib. Bildirilib ki, 10 noyabrda imzalanan məlum müştərəfli bəyanatdan sonra Kərki kəndi də daxil olmaqla anklav ərazilərin Azərbaycana qaytarılacağı gözlənilir. Bakıda hərbi qənimətlər parkı yaradılır. Park paytaxtın Xətai rayonu ərazisində yerləşir. Geniş ərazini əhatə edən parkda tikinti işləri davam etdirilir. Hərbi qənimətlər parkında vətən müharibəsində Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi nümayiş olunacaq. Artıq inşa edilən parkın ərazisində hərbi qənimətlərin bir qismi gətirilib. Burada qradlar, tanklar, toplar, hərbi avtomobillər və digər hərbi texnikalar var. Park tam hazır olduqdan sonra isə ərazidə hərbi qənimətlər nümayiş etdiriləcək. Ticarət, ictimai yaşə, məişət və digər növ xidmətlərin göstərilməsi zamanı istehlakçılar tərəfindən malların və məhsulların daşınması üçün nəzərdə tutulan qalınlığı 10-15 mikron olan qulplu və qulpsuz yüngül çəkili polietilen torbalar istehlakçılara ayrıca məhsul növü kimi təqdim edilməlidir. Bununla bağlı Baş nazir Əli Əsədov Azərbaycan Respublikasında ticarət, ictimai yaşə, məişət və digər növ xidmət qaydalarında dəyişiklik edilməsi haqqında qərar imzalayıb. Qərara əsasən bu növ məhsulların ayrıca təqdim edildiyi və satış qiyməti barədə istehlakçıya əvvəlcədən məlumat verilməlidir. Tərtər rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində rayonun işğaldan azad edilmiş ərazilərinə gizli yollarla daxil olmağa çalışan şəxslər müəyyən edilərək məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, fevral ayının 4-də Tərtər rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində rayon sakinləri Şəhriyar Mahmudov, qardaşı Bəxtiyar Mahmudov, eləcə də Orxan Məmmədov və Dağıstan Şahvələdovla birlikdə işğaldan azad edilmiş su qovuşan və talış kəndlərinin ərazisinə gizli yollarla daxil olsalar da polis əməkdaşları tərəfindən müəyyən ediliblər. Saxlanılar kən polis əməkdaşlarının qanuni tələbinə qəsdən tabi olmadıqlarına görə, onlar barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək baxılması üçün Tərtər rayon məhkəməsinə göndərilib və hər biri 200 manat miqdarında cərimə edilib. Şəhriyar Mahmudov barəsində isə Cinayət Məcəlləsinin 221.2.2-ci maddəsi ilə cinayət işi başlanılıb, faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Son günlər paytaxtın ictimai sərnişin daşıma nəqliyyatı sayəsində gediş haqqının karta yüklənməsi üçün sərnişinlərin terminallardan istifadə olan tələbatının artması müşahidə olunur. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti tərəfindən stansiya vestibüllərinin yalnız ödəmə terminallarından istifadə üçün açılmasına qərar verilib. Qeyd edilib ki, qərar Bakı Nəqliyyat Agentliyindən daxil olan ABL vətəndaşların çoxsaylı müraciətləri nəzərə alınaraq Bakı kart istifadəçilərinin rahatlığını təmin etmək məqsədi ilə verilib. İctimai nəqliyyat sərnişin daşıma fəaliyyət göstərmədiyi şənbə və bazar günləri istisna olmaqla qalan günlər ərzində vestibüllər açıq olacaq. Həmçinin ödəmə məqsədi ilə vestibüllərdən istifadə edilməsinin zəruriliyini, intensivliyini və s. öyrənmək zəruri tədbirlər görmək üçün müvafiq monitorinqlər aparılacaq. Lakin xüsus olaraq diqqətə çatdırılır ki, stansiyaların digər ərazilərinə daxil olmaq, o cümlədən platformadan keçməklə əks istiqamətdəki çıxışa doğru hərəkət etmək qəti qadağandır. Sərnişinlərdən mövcud qaydalara riayət etmələri xahiş olunur. Bildirilir ki, stansiya ərazisinə daxil olarkən mütləq qaydada tibbi maska düzgün taxılmalı və sosial məsafə gözlənilməlidir. ABŞ və Avropa İttifaqı nə deyir?
Boğaziçi Universitetində olanları pisləyirlər. Buradan Amerikaya deyəcəyim sözlər var. Seçki qabağı və seçkidən sonra ABŞ-da baş verən olaylardan heç utanırsınızmı? Oradakı hadisələrdə hamı bir-birini təhdid etdi, irqçiliyi pik nöqtəyə çatdı. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Dövlət başçısı Avropa İttifaqı ölkələrindən Fransa Prezidenti Emmanuel Macronun Türkiyə ilə bağlı bəyanatlarına da sərt reaksiya verib. Stat, digər tərəfdən də Avropa İttifaqı ölkələrindən Macron danışır. Macron, sən get hələ sarı jiletlilər məsələsini həll elə. Hazırda bütün sarı jiletli vətəndaşların küçələrdədir. Mənim ölkəmdə indi elə problem yoxdur. Biz əminəmanlıq içindəyik, rahatıq, amma onlar bizim də sakitliyimizi pozmaq istəyirlər. Ancaq çaxnaşma sala bilməyəcəklər. Bunu bacarmayacaqlar. Statın sonu. Moskvanın Babuşkinski məhkəməsi müxalif siyasətçi Aleksey Navalnenin Böyük Vətən müharibəsi veteranına qarşı böhtanla bağlı işinə baxmağa başlayıb. İttihamçı tərəfin bir öncəki məhkəmədə olduğu kimi eyni prokuror olduğu bildirilib. Zərər çəkən qismində Böyük Vətən müharibəsi veteranı İqnat Artemenko da video link vasitəsilə prosesdə iştirak edir. Proses başlamazdan əvvəl məhkəmə binasının əhatəsinə Milli Qvardiya və polis əməkdaşları cəlb olunub. İngiltərə və Fransa səfirliklərinin diplomatlarının da məhkəmə binasına gəldiyi bildirilir. Qeyd edək ki, Navalnaya qarşı bu ittihama Böyük Vətən müharibəsi veteranı Artemenko'nun Rusiya konstitusiyasındakı dəyişiklikləri dəstəklədiyi videonu şərh edərkən işlətdiyi ifadələr səbəb olub. İttiham aktına görə blogger videonun altına qəsdən yalan və qazinin şərəf və ləyaqətini ləkələyən şərhlər yerləşdirib. Təqsiri sübut edildikdə ona cərimə və ya məcburi iş təyin edilə bilər. Xatırladaq ki, fevralın 2-sində Moskvanın Smolenski məhkəməsi Navalnenin İvro işi üzrə şərti cəzasının ləğv edilməsinə və ümumi rejimli koloniyada 3,5 illik cəza müddətinə dəyişdirilməsinə qərar vermişdi. Ev həbsində keçirdiyi müddət nəzərə alınaraq Navalnenin faktiki həbs müddəti 2 il 8 ay çəkəcək. Amerika Birləşmiş Ştatlar Prezidenti Joe Biden sələfindən fərqli olaraq ailə üzvlərindən heç birinin siyasətə qarışmayacağını deyib. Biden, Obama-Biden administrasiyası dövründəki kimi davranacaqlarını bildirib. Stat, ailəmizdən və ya daha geniş ailə dairələrindən heç kim nə dövlət işində, nə də xarici siyasətdə iştirak edəcək. Bu yerlərdə heç kimə vəzifə olmayacaq. Statın sonu. Qeyd edək ki, keçmiş prezident Donald Trumpın dövründə qızı Ivanka onun müşaviri, kürəkəni Kairit Kupner isə yaxın şərq üzrə baş müşaviri olub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.